Salam dostlar, səhifəmə xoş gəlmisiniz. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Çünki bu kanaldan sizə zərər gəlməz. Sizə günlük həyatımdan vloqlar paylaşıram. Eyni zamanda sizlər üçün faydalı olan məsləhətlər verməyə çalışıram. Həm də Novxanıda ev tikməyə çalışırıq. İnşallah tikinti bitənə yaxın sizlərə daha maraqlı videolar paylaşmağa çalışacağım. Bu günləri biz Toğrul və atası ilə birlikdə gedirik nənəmə dəyməyə. Nənəmin 74 yaşı var və Allah özü kömək olsun, ürəyində biraz problemi var. Ona görə əməliyyat yazıblar. Açıq ürək əməliyyatı olduğu üçün biraz qorxuruq. Həftə içi heç cürə vaxt edə bilmədiyimizə görə həftə sonu istəyirik ki, bu işlərimizi həll edək ki, həftə içi sonra işə get, evə gəl, baş qarşılığı olur və biz də valideynlərimizə, qohumlarımıza vaxt ayıra bilmirik. İşə getməyin ən sevmədiyim tərəfi istədiyin insanları istədiyin vaxtda görə bilmirsən. Müəyyən qədər kısıtlamalar olur hər zamanki kimi. Bu günləri də elə günlərdən biridir. Və gəldik çıxdıq Araz marketə. Çünki evdə də bir ki əskiklər var idi. Dünən yemək bişirmək istəyəndə kartof tapa bilmirdim. Düşünün yəni. Və eyni zamanda qonaq getdiyimiz gün bir şirniyyatda almaq istədik. Gələk görək bu Arazda nə var. Bu Araz bulvarın ta bu birisi başında olan Arazdır və içərisini bəyəndim. Meyvələr sveji görsənirdi və eyni zamanda qiymətləri də münasib idi. Düzdür, biz meyvə almadıq, şirniyyat aldıq. Çünki birazdan əməliyyat olunacaq və evə gedib gələnlərin sayı artdıqca artacaq. Ona görə də düşündüm, elə yaxşısı şirniyyatdır. Amma təbii ki, içəri girmişkən qiymətlərə baxmasaq olmaz. Mandarinin qiyməti 1 manat idi. Üzümü belə paketlənmiş şəkildə qoyublar. Ancaq ki, qiyməti deyəsən 2 manat neçəsə qəpik olmalı idi. Yəni bazarda bu dəqiqə üzüm 1 manatdır. Amma burada hələ ki bahadır. Gəldik şirniyyat adelinə. Burada xeyli gəzmək olar əslində. Sadəcə Toğrula görə biraz tez çıxdıq. Aldıqlarımızı aldıq və gedirik nənəgilə. Nənəmgil Yaşılderədə yaşayırlar. Sumqayıt şəhərində biraz uzaq məsafə sayılır bizim üçün. Elə bil ki, DTV tərəflərdə yaşayırlar da, belə deyim. Və gəldik görək evdə kimlər var, kimlər yox, nə iş görürlər. Düzdür, axşam vaxtıdır. Yəqin ki, hamı evdə olar. Nənəmin həyətində belə bostan kimi balaca yer var. İçəri böyük olmadığına görə ağac sayı çox deyil. Bir ki, ağacı da hasar çəkəndə çıxardıblar. Ancaq maksimum şəkildə belə bağlı bostanını etməyə çalışır. Ümumiyyətlə nənəm həyat sevən qadındır. Yəqin ki, mən də ona oxşamışam. Çünki mən də çox sevirəm əkməyi, becərməyi, özüm nələrsə etməyi. Bu isə onların pişiyidir. Qapılarının ağzında gözləyir və daxil oluruq içəri və içəridə artıq çəkilişi dayandırıram. Çünki evdə narahatçılıq olar deyə. Oradan qayıtdıq və gedirik üzü evə tərəf. Dedim, yenə də girək, bir-iki alış-veriş edək. Bu dəfə də aldıqlarımı sizlər üçün göstərmək istəyirəm. Budur, yox, qanad almışam. Əlavə olaraq kartof almışam. Çünki kartofumuz da yox idi və ondan da əlavə kələm almışam. Güya kələm dolması eləyəcəkdim, ancaq eləyə bilmədim. Toyuq filesi almışam. Bunu çəkəcəm və bundan kotlet eləyib saxlayacağım ki, həftə içi bişirməyə asan olsun. Ekstra olaraq görək başqa nə almışam burada. Başqa isə çəkdim, heç nə almamışam. Gündəlik olaraq maksimum şəkildə çalışıram ki, əslində əlavə heç nə almayaq. Çünki günlük xərclər daha çox olur, nəinki belə aylıq alanda. Ancaq ki, yenə də görürsən ki, əlavə nələrsə çıxır. Əslində evdə bir adam olsa, yeməklər falan ayda bir dəfə hazırlansa daha yaxşı olar. Ancaq ki, görürəm ki, alınmır. Deməli, burada isə qoyun ətidir. Bunu avqust ayında almışdıq. Neçə vaxtı bişirəcəyik deyə saxlayırıq. Deyirdi ki, kabab çəkib yeyərik. Ancaq ki, elə qismət olmurdu. Sonra fikirləşdik ki, gedək Novxanıda eləyək. Sonra da fikirləşdik ki, yox, Novxanıda şərait yoxdur. Hələ tikinti gedir. Pis gündədir, toz torpaq. Ona görə orada aparası olmadıq bu günləri. Ancaq duzladıq, istiotladıq, yaxşı marinat elədik. Saxladıq ki, biraz özünü tutsun. Bəlkə növbəti günlərdən birində hardasa kabab çəkərik. Ancaq ki, belə baxıram, deyəsən elə hardasa çəkdirəsi olacaq. Çünki özümüz hardasa gedib çəkə bilmirik. Təəssüf olsun ki, hələ heç yer hazır deyil. Və kabab üçün duz, istiot, eyni zamanda digər ədviyyatları da vura bilərsiniz. Biz sadəcə duz və istiot vurduq. Onu da deyim ki, biz artıq bunu bişirib yemişik və özümüz bişirmədik. Yoxsa nəyəsə görə bu çox quru çıxdı. Yəni mən belə gözləmirdim. Kababı çəkəndə deyib ki, güya ki, ət yaxşı ət deyil. Ancaq ki, baxıram ətin nə problemi ola bilər ki, bu ət belə çıxsın. Nəysə, axır bu da bir gün idi, keçdi getdi həyatımızdan və düzəldi.
gəldik yola. Çünki Novxanıya işıq almaq lazımdır. İşıq dediyim, yəni lüstr almaq lazımdır. Lüstr almaq üçün isə podvala yollandıq. Çünki Sədərəyə getməyə həvəs yoxdur, uzaqdır və yorulur adam. Bu lüstr isə mənim keçən dəfə aldığım lüstrdur. Bundan artıq 3 dənə aldıq və əlavə olaraq bir dənə də lüstr aldıq. Bilmirəm, dayımdan soruşmaq lazımdır. Yəqin ki, dayım gələcək. Oturmuşam nənəmin həyətində. Nənəmizin həyətində nənəmizi gözləyirik. Pişiklərə baxın, görün nə qədərdir. Pisi, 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 pisi. Pisi, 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 Gör pisi. nə qədər pişik var. Bu qədər pişik var. Bütün ağaclar saralıb torun. Bu qədər ağac pişik var bax. O qədər. 3 dənə. 3 dənə. Aferin, saymağı bilirsən. Bax. Bax indi deyəcəm. Bax belə almışsan hansı hərfdir? Hansı hərfdir? 5. Ay doğru. Gəl.